İki aydan çoxdur ki, dünya ictimaiyyətini narahat edən və son günlər Azərbaycan üçün də aktuallaşan koronavirus təhlükəsi artıq medianın da, ictimaiyyətin də gündəmindədir. Bəs bu təhlükə Azərbaycanda hazırda varmı və ondan necə qoruna bilərik? Bununla bağlı ADP sədri, həm də ixtisasca həkim olan Sərdar Cəlloğlu sual ünvanladıq. Sərdar bəy, necə düşünürsünüz bu koronavirus? Siyasi yönləri nədir bunun? Bunu həm də bəzi ölkələrin oyunu kimi deyirlər? Əvvəla onu deyim ki, Azərbaycan vətəndaşları bir şey bilməlidir ki, bu virus 1960-cı ildə kəşf olunub və elmə də 60-cı ildən məlumdur. Sadəcə bu viruslar başqa xəstəlik törədicilərin onlarla fərqlənir ki, bunların ştab deyirik biz elmi dildə. Bunların xəstəlik törətmə, ölümə gətirib çıxartma variantları olur. Məsələn, bu virus hansısa bir səbəbdən özünün xasiyyətini dəyişir. Daha ona görə də indiyə qədər koronavirusun 7 ştampı aşkar olunur. Bu, axırıncı ştampdır. İndiki pneumoniya şəklində gedir. Soyuq dəyim, ağciyərlərin xəstəliyi şəklində gedir. Əgər əvvəllər hansısa bir xəstəliyi varsa, xüsusən yaşlı adamların, xəstə adamların, bu əlavə bir infeksiya düşəndə çox tezliklə ölümə səbəb olur. Amma sağlam adamlar üçün elə bir təhlükəsi yoxdur. Pneumoniyada müalicə olunub gedəcəkdir. Bu koronavirusun bəzi ştampları vaxtı ilə 66-cı ildə məsələn 20 milyon adamın ölümünə səbəb olub Avropada. Təsəvvür edin. Nəyə görə beynəlxalq dünya səhiyyə təşkilatı var da bunu pandemiya elan edib və bütün dünyada bu tədbirlər görülür? Çünki bu virusa qarşı bugünə qədər effektli tədbirlər, tibbi tədbirlər hazırlanmayıb ona görə. Əgər vaksin olsaydı və yaxud da müalicəsiz effektli üsullar, metodlar müəyyən olunsaydı, demək olar ki, bu şey, tədbirlərin heç biri olmayacaqdı. Sadəcə olaraq müalicəsi üçün bir dərman olmadığına görə. Əvvəlki ştamplarının var. Bu 60-cı ildən bu tərəfə 6 ştampının demək ki, dərmanı var. Heç qorxulu deyil. Bunlar müxtəlif adlarla, bilirsiniz, donuz qripi kimi getdi, quş qripi kimi deyil, meymun qripi, adlar qoyublar. Bu xüsusən heyvanlarda müşahidə olunan bir xəstəlikdir. Quşlar arasında daha çox müşahidə olunurdu. Kütləvi şəkildə quşlar ki, ölür toyuqlar bizdə, kət yerində bir də görsən ki, toyuqlar hamısı ağzından köpük gəlir, qırılır. Bu həmin o virus quşlarda, heyvanlarda, donuzlarda çox müşahidə olunub əvvəllər. İlk dəfə idi ki, insanlara keçib. Bunun bir narahat edici faktoru budur. Necə ki, böyük bir toyuq fermasına düşəndə qısa müddətdə bütün toyuqları qırır. Eləcə də bu virusun insanları bu cürə kütləvi şəkildə məhv etmə riski var. Söhbət təhlükəsindən gəlmir. Riski var. Baxın, indiyə qədər bu xəstəliyi ilə bağlı 70 min nə qədər adam xəstələnibdir. Ölənlərin sayı hardasa 2000-dən artıq deyil, 3000 ancaq olar. Sağalanların da sayı 35 min, 40 min. Yəni, adicə bir yol hərəkəti qəzalar. Bundan çox ikiyə səbəb. Amma dediyim kimi, bunun pandemiya, yəni bir neçə ölkəni eyni zamanda əhatə etmə imkanı olduğuna görə və xüsusən də bu virus xəstəliyinin üçün ölüm imkanı olan adamların yoluxma şansları böyük olduğuna görə və müalicə üsulu hələlik müəyyən olunmadığına görə dünya bir önləyici tədbir görür. Azərbaycan vətəndaşlarının bundan panikə düşmək heç bir ehtiyacı yoxdur. Sağlam adamlara bu xəstəlik düşsə də heç zad ola bilməz, ölüm verə bilməz. Bu yaşlıların və yaxud da hər hansı bir xronik xəstəliyi olan insana, xüsusən ağciyər problemi olan insanların, ağciyər, ürək problemi olan xəstələr üçün çox təhlükəlidir. Çünki ağciyəri sıradan çıxardır, asfiksiya əmələ gətirir və s. və s. ölümə gətirib çıxarır. Ona görə də bu da qorxmalı bir şey yoxdur. Ümumiyyətlə, Azərbaycanda da bilirsiniz, günəşli bir respublikayıq. Bu, daha çox soyuq olan zadla əlaqədar olan bir məsələdir. Birazdan havalar istiləşəndən sonra bütün qrip, o cümlədən bu qrip də yox olacaq. Ona görə də mən vətəndaşlara bu qətiyyən bir panik eləməsinlər. O ki, qaldı məsələnin siz dediyiniz kimi siyasi tərəfi. Təbii ki, burada siyasi tərəfdə. Baxın, İtaliyada 12 nəfər ölüb, İtaliyan sərhədləri bağlanmayıb. İranda 18 ölüb, İran dərhal bütün sərhədləri bağlanıb. Məsəl üçün, Çin, məsələn, bütün sərhədləri bağlandı və faktiki olaraq o virusun aşkar edilmədiyi ərazilər, Çin böyük bir ölkədir, 1 milyard yarım əhalisi var. O ərazilərdə də tutaq ki, istehsalı dayandırdılar, zavodlar, fabrikləri dayandırdılar, ticarət dayandı. Bəli, çox böyük, düz deyək, Çində əhali sıx olduğuna görə infeksiyanın yayılma təhlükəsi daha böyükdür. Ona görə onlar yasağı qoydular, küçəyə çıxmaq yasağı qoydular, heç küçəyə çıxmır orada. Yeməkləri də apar, xüsusi idarələr qapılarda verir. Çünki əhali sıxdı, ölüm həddən artıq çox ola bilər. Ona görə bu tədbirlər görür, amma təbii ki, bundan konyunkturadan istifadə edənlər də var, yersiz
şey gösterenler de var. Dediğim gibi mesela İtalya'da var, Fransa'da var, İspanya'da aşırı olunup. Onlar da bu tedbirler yoktu. Veyahut da mesela Amerika'nın özünde de aşırı olunup. Ama mesela Rusya'da, Çin'de bunlara karşı kusu bu blokada karakteri tedbirlerini görmez gösterecek. Tabii ki burada bir siyasi şey de, niyet de var. Biyoloji silah olması. Gatiyen biyoloji silah da. Bakın bu sade canlıların böyle bir hususiyeti var. Struktur ne kadar büyüktüyse onu değiştirme imkanı azdır. Struktur ne kadar sadeyse o çok asanlığından değişilebilir. Bu bakımdan viruslardır, bakterilerdir. Bunlar en sade canlılardır. Bunlar adi bir radyasyadan ya kosmosa gidip gelenden sonra çok tezliğinden özlerini, kusiyetlerini değiştirirler. Yeni çalarlar elde edirler. Bu onunla bağlı olan bir şeydir. Bu indi bunun 7. varyantı. Çok güman ki bir neçilden sonra 8. 9. 10. varyantı. Yani bu koronavirüs ilk defa değil. Bunun ştampları neçillerdir ki 60. yıldan bu tarafa dünyada var. Ama bunun tehlikesi odur ki vaktiyle 22 milyon adam öldürür. Bakın bugün veba hastalığı siz hiç adını eşitmeyebilirsiniz. Ama az şeyde bu dakika dünyada her yıl 6 milyon 7 milyon adam vebadan ölür. Bunun endemik şeyler var Hindistan'da, Haştarhan, Volga çağı boyunda. Bakın hiç narahat değil ki. Düzdür mü? Veya da Ebola virüsü var şeyde Afrika'da. Yani bu cüre şeyler var. Ama bu grip virüsüyle bağlı biraz da siyasi haşüller var. Siyasi razborkalar yedi. Bu bakımdandır. Ben öyle geldim ki bizim ahalimiz hususen bu meselede kenarda kalmadı. Narahat olmamalıdır. Çünkü niye? Hastalıkların ağırlaşmasının esas sebeplerinden de biri bu nevrotik vəziyyət. Adamlar eşidende ki hansısa bir təhlükəli bir hastalık ve artık beden özü o müqamət hissini itirir. Heç bir şey adi bir işe de adi qayda gelip gelmek lazımdır. Onsuz da biz müsəlmanıq. Biz bilirik ki əlimizi yumalıyıq. Əlini təmiz saxlamalısan. Evi təmiz saxlamalısan. Hər bir yeri gəldi gəlmədi öpüşməməlisən. Əl verməməlisən. Fiziki təmaslara çox getməməlisən. Xüsusən xaricilərdən gələn adamlarla təmasda olmamalısan. Heç bir təhlükəsi yoxdur bunun. O bunun cemaatimizi de narahat etmeye ihtiyaç yok. Sərhədin bağlaması, İranla sərhədin bağlamasına münasibətiniz? Mən elə gəlir ona da bir ciddi ihtiyaç yoxdur. İranla sərhədi biz niyə görə bağlamaq? Sadəcə sərhəddə müəyyən bir sanitar kordon qoymaq olar. O gizli dövrü ki var. Bu 21 gün eləyir. Məsələn Türkiyədə birisi də 2-3 dənə orada şeyləmə olar. Məsələn indi tutaq bir Azərbaycanlı gedib İran'a o qayıtmadı. Necə olmaq? Qalmalıdır İranda. Bunun için devlet ne inemelidir? Sərhəd zonasında səyyar xəstəxanalar yerleştirmelidir. O adamlar 21 gün orada müşahidə altındasa, 21 gün ərzində əgər temperatur qalxdı, ağciyəndə problem oldu, oldu. Olmazsa buraxmalıdır. Yüzlərlə insandan söhbət gedir. Söhbət minlərlə gedə bilər, 10 minlərlə gedə bilər. Bu pandemiyalara qarşı tədbirlər ona görə xüsusi əhəmiyyət kəsb edir ki, nəticələri çox ağır ola bilər. Ama bugün o tədbir yoxdur da Sərhəd. Azərbaycanda bu tədbirin olmamasının səbəbi bizim səyyar sistemimizin ümumiyyətlə həssas olmaması ilə bağlıdır. Məsələn Ümumdünya Səhiyyət Təşkilatı vaxtında bir suala cavab axtardı ki, bu necə ola bilər? Amerikada, Avropada həyat səviyyəsi yüksəkdir. Burada adam başına düşən xəstələrin sayı çoxdur. Afrikada o boyda pisdir, amma adam başına düşən xəstələrin sayı azdır. Uzun müddət bunu başqa səbəb. Sonra da məlum oldu ki, bu Afrikada o qədər geridə qalıblar ki, bunların xəstə olduğunu aşkar edən institut yoxdur. Xəstəxanalar yoxdur, bunlar həkimə müraciət eləmir. Halbuki həqiqətən geridə qalmış ölkələrdə xəstələnmə hallarının sayı daha çoxdur. Azərbaycan da o gündədir. Azərbaycan səhiyyə sistemi o qədər mükəmməl, təkmil bir sistemdir ki, bu cürə tutaq ki, fəlakətlərə reaksiya verə bilsin. Hətta Azərbaycanda koronavirus olsa, yayılsa və minlərlə adam ölsə belə Azərbaycan Səhiyyə Nazirliyinin ciddi bir addımlar ata bilməyəcək. Çünki bizim bütün dövlət strukturlarımız iflas vəziyyətindədir. Bilirsiniz, Səhiyyə Nazirliyi dövlət təhlükəsizlik orqanlarından biridir. 5 dənə təhlükəsizlik orqanı, bir də səhiyyə. Yəni bu vətəndaşların sağlamlıq təhlükəsizliyini Səhiyyə Nazirliyi qorumalıdır. Vaxtilə Azərbaycanda tropik xəstəliklər institutu var idi, ancaq Afrikadan gələn xəstəlikləri öyrənirdi. Və yaxud da epidemioloji institutu var, və yaxud da mikrobioloji institutu var. Yəni Azərbaycanda bu infeksiyon xəstəlikləri, yayılan xəstəliklərlə bağlı çox ciddi institutlar var. Amma bunların bugünkü fəaliyyəti bərbat vəziyyətdədir. Çünki hər yerdə korrupsiya, hər yerdə dağındır, hər şey. Suud hökumətindən qalan, məsələn, tropik xəstəxananı verdilər şeyə, Amerika səfirliyinə. O Amerika səfirliyinin binası var ha. O tropik xəstəliklər institutudur. Onu ləğv elədilər, verdi. İndi o tropik xəstəliklər gəlsə Afrikadan, onun qabağını alacaq heç kəs olmaz. O Lebo'da, Ebola'da o bu birisi. Və yaxud da epidemiologiya tutaq ki, institutuna, mikrobioloji institutuna çox böyük vəsaitlər ayrılmalıdır. Yeni texnikalar gətirməli. Məsələn, mən sizə bir şey deyim.
Bir çox xəstəliklər var ki, ondan Azərbaycanda diaqnostikasını qoymaq imkanı yoxdur. Və Azərbaycan əhalisinin 55% sistem xəstəliyinə tutulub, amma o diaqnozu, bura nədir? Deformasiya dedi, enteritdir, krasnovalçankadır, reumatizmadır, reumatoid artritdir, onlar. Bir dənə Azərbaycanda o lopus xəstəliyi var, məsələn, qanlanma. Bir dənə diaqnostika mərkəzi yoxdur, diaqnostika. Bu diaqnozu ancaq xaricdə qoya bilirlər. İndi baxın, əhalinin 55% risk altındadır. Heç bir diaqnostik şey yoxdur Azərbaycanda. Mərkəz yoxdur. Yəni biz bu vəziyyətdəyik. Yəni bütünlükdə Azərbaycan vətəndaşları bilməlidir ki, və dərmanların özü çox böyük təhlükədir. Çünki dərmanların bir çox saxta olduğuna görə xəstələrin sağalmasına imkan vermir. Səhiyyə sistemi düzgün təşkil olunmur. Dövlət səhiyyə lazım olan qədər maliyyə ayırmır. Ayrılandı, basıb yerlər dağıdılır əslində. Türkiyənin Naxçıvanla sərhədi bağlaması, Naxçıvanın orada blokadaya düşməsində münasibəsində necədir? Mən elə gəlir ki, burada heç blokadadan söhbət gedəməm. Türkiyə yəqin ki, Naxçıvanla olan problemləri özü həll edəcək. Bu sadəcə olaraq İranla Naxçıvan arasında xələq olduğuna bəli. Görə. Bu uzun çəkməyəcək ki, bu bir-iki həftəyə kimi havalar qızışandan sonra o xəstəri öz-özünə çıxıb gedəcək. Yəni, ona görə də uzun müddətli bir blokada. Bunu blokada demək də düz deyil. Sadəcə olaraq həm Naxçıvan cəmaatının təhlükəsi baxımından, həm də Türkiyənin təhlükəsi baxımından bir tibbi tədbir, bir dünyanın hər yerində bu cür sanitar, bilirsiniz, hətta sərhəddə də sanitar qovşaq şeylər var, sahələr var, zonalar var. Sərhəddən 5 kilometr 5 deməli 50-100 metr aralı ona sərhəd şey sanitar zona deyirlər. O da sağlamlıq məqsədi ilə o zonanı sərhəddə saxlayırlar. O zonaya heyvan girəndə, insan girəndə xüsusi tədbirlər görür. Yəni bu baxımdan bu dövlətçilik tələb edilən bir addımlar. İndi Azərbaycanda zəifdir səhiyyə, ümumiyyətlə vətəndaşların taleyinə laqeydliyi var. Biraz həssaslıq nümayiş edir. Çox pul tələb edir. Amerika 2 trilyon pul istəyir ölkəni qorumaq üçün. Düzdür, Azərbaycan o qədər böyük bir deyil, girmək, çıxmaq o qədər çox deyil, risk altında deyil. Amma Azərbaycan da ən azı 2 milyon, 3 milyon ayırmalıdır büdcədən ki, belə koronavirus olarsa biz bunu belə eləyək. Amma eləmir, amma koronavirusun obisi ştablar Azərbaycanda geniş yayılıb, biləsiniz. Narahat olmağa bir şey yoxdur. Bizim hamımız gündə 50 cürə qripindən yoluxur. İmmunitetimiz var yani. Hə, yox, immunitet yoxdur. Yəni, bunun əvvəlki formalarını tuturuq, ölmürük də. Yəni, bunun sadəcə olaraq qocalar, xəstələr üçün risk qrupu var. Məsələn, uşaqlar üçün bunu tutsa istəyir olmaq. Amma, məsələn, yaşlı adamlar, Çində niyə çox adam ölübdür? Bizdə Çində yaşlı əhalinin sayı çoxdur. Ona görə o da ölüm faizi çoxdur. Məsələn, acizə biz deyim, küləsəl istiləşmədə Avropada ölənlərin sayı, koronavirus ölənlərdən kevə çoxdur. Biz neyin tədbir görürük? Orada neyin su verirlər, kölgəklər düzəldirlər, hovuzlar açırlar, cəmaat gəlsin, girsin suya. Və bu yay, özə kim öldü? Yenə də həmin yaşlılar. İstəyir ölü. Yəni, narahat olmağa ehtiyac yoxdur, amma tədbiri də əldən qoymaq olmaz. Çünki bu pandemiyadır. Artıq dünyanın bir ölkə, epidemiya bir ölkənin sərhədində yayılan xəbər. Pandemiya bir neçə ölkənin. Bu virusun təhlükəsi pandemiya yaratmaq imkanı ilə bağlı. Yəni, bir neçə dünya ölkəsini, indi baxın, 49 ölkə artıq bu infeksiyanı vuruşur. Yəni, dünya risk altındadır. Amma bugün vaksini tapılandan sonra bunun təhlükəsindən qalxacaq, o deyilən tədbirlərdən qalxacaq, adi bir xəstəlik vəziyyəti alacaq.